Gördüyünüz kimi, Mərdəkan dairəsindən Budovna qəsəbəsinə gedilən bu yol da piyada keçidinin olmaması sadə vətəndaşlar üçün problemlər yaradır. Baxmayaraq ki, sadə vətəndaşlar dəfələrlə müraciət etmiş dövlət orqanlarına, onların heç bir müraciətlərinə cavab vermir. Yəni biz bu barədə şikayət edilmişik dəfələrlə icra hakimiyyətinə də kənd əhalisi tərəfindən yığılmışıq, yazılı surətdə ərizə yazılıb, deyilib baxılacaq, ancaq baxılmır. Özünüz də görürsünüz ki, uşaqlar necə yol çətinliklə məktəblər, tələbələr keçir. Yəni acizə məncə yol keçirə çox çətinlik keçir. Xahiş elədik bu barədə bir iş görəsiniz, bir tədbir görəsiniz. Dəfələrlə müraciət eləmişik də. Azərbaycan yol servisə ziyan mənmək olar. Bu da köşkü vazifədir. Əhali çox yaşayır. Amma heç bir nəticə verir. Xahiş edəyərdir ki, məktəblilər var bu. Yolun üst tərəfində qəbristanlıq. Cəmaat qocası gəlir, qəbristə gedirlər. Lazım ki, burada yer üstü keçid olsun. Piyada keçidi olmadığı üçün biz məktəbə gələndə burdan keçə bilmirik. Valideynsiz burdan gələ bilmirik. Məktəbə gələmir, çətinlik yaradır. İstəyirik ki, piyada keçidi olsun. Azəryol Servisin mətbuat katibi Anar Nəcəfli məsələyə bu cür aydınlıq gətirdi. Ümumiyyətlə qeyd edeyim ki, həmin avtomobil yolu yenidən qurularkən layihə üzrə harda nəzərdə tutulmuşdu, piyada keçdi, orada inşa olunub. Biz ümumiyyətlə bununla bağlı olan ötən il deməli, Nazirlər Kabinetin Yol Hərəkət Təhlükəsizliyi Komissiyasında ilkin olaraq 45 şəhərin 45 yerində yüngül materialdan, yüngül konstruksiyadan ibarət yerüstü piyada keçidinin tikintisi ilə bağlı öz təkliflərimizi vermişdik. Yəni burada həqiqətən zərurət. Biz də bu zərurətdən irəli gələrək bizim əməkdaşlar tərəfindən avtomobil yollarının hardı ki, ehtiyac var, onun siyasi tərtib olunur, həmin yerlərə baxış keçirilir. Orada təbii ki, hərəkətin şiddəti ölçülməlidir. Oradan deməli insanların keçidin intensivliyi ölçülüb ondan sonra yəni qərar qəbul olunur və buna bağlı öz təkliflərimizi veririk. Amma son olaraq qərar Nazirlər Kabinetinin çıxaracağı orada tikilib tikilməməsi ilə bağlı Nazirlər Kabinetinin çıxaracağı qərardan asılıdır və bununla bağlı həmin ərazidə, qeyd olunan ərazidə də insanlar, orada yaşayan vətəndaşlar bizə müraciət edə bilərlər məktub şəklində belə də müraciət eləsələr bizim əməkdaşlar tərəfindən orada baxış keçirlər ki, həqiqətən də orada zərurət varsa yeni piyada keçidinə orada bizim tərəfimizdən müvafiq olaraq aidiyyatı qurumlara müraciət qəbul oluna bilər.